Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, vətən verilişimizdə biz Azərbaycan Şirvanşahlar dövlətinin son mərhələsindən danışdıq. Bu həmin mərhələ idi ki, Şirvanşahlar artıq hakimiyyəti Səfəvilərə vermək ərəfəsindədir. Amma Səfəvilərin gəlişindən öncə biz Azərbaycanın çox vacib bir dövrünü əhatə edən intibah mədəniyyətindən, ya ilə sizin Azərbaycan tarixşünaslığına gətirdiyiniz erkən intibah anlayışından biraz danışaq. Çünki söhbət o mədəniyyətdən gedir ki, ümumiyyətlə yaxın şərqdə və ümumiyyətlə həm bu ərazidə ilk intibah rüşeyimləri Azərbaycanda meydana gəlmişdi. İntibah mədəniyyəti, yaxud sizin təbirinizcə desək, erkən intibah Azərbaycan üçün hansı əhəmiyyəti kəsb edirdi? Kəmran, təşəkkür edirəm. Bu sual mənə çox daxili narahatlığımı silkələyən sualdır. Siz intibah terminini işlətdiniz Azərbaycan mədəniyyəti ilə bağlı. Və mənim üçün çox xoşdur ki, siz real televiziya olaraq siz onu işlətdiniz və bu məsələdən də ilk dəfə geniş şəkildə biz real televiziyanın ekranına xalqımıza danışacağıq. Mənim ən narahat yerlərimdən bizim Azərbaycan tarixinin biri bundan ibarətdir ki, Azərbaycan xalqı dünya sivilizasiyasının müasir mərhələyə yüksəlişində çox mühüm rol oynayıb. Xüsusilə tarixi şəxsiyyətlər, xüsusilə bizim tarixi dövlətlərimiz və bir də dünya mədəniyyətinin ucaldığı müasir zirvəyə yetişməsində bizim xalqımızın çox böyük xidmətləri var. Bax, bu istiqamətdə araşdırmaların dərinləşdirilməsinə çox böyük ehtiyac var. Ola bilərdi ki, bu məsələdən mən də bu söhbətdə danışmayayım. Amma səbəb ondan ibarət ki, mən uzun zaman ali məktəblərdə, Bakı Dövlət Universitetində dünya tarixini, o cümlədən qərb tarixini də tədris eləmişəm. Və həmişə Dekamerondan danışanda, Boccaccio-dan danışanda, Petrarca-dan danışanda, Leonardo da Vinci, Tommaso Campanella, Thomas More içərdən narahatçılıq keçirdim, qovurulurdum ki, axı bu dünya mədəniyyətində heliosentrik sistem nəzəriyyəsi, bütün bu intibah, oyanış, xalqın oyanışı, dilin oyanışı, intibah mədəniyyəti Azərbaycan beşiyidir bu mədəniyyətin. Yəni, biz nə üçün bundan bizim tarix şünaslığımızda buna lazım diqqət yönəlilməyib? Söhbət nədən ibarətdir? Söhbət ondan ibarətdir ki, biz sizinlə xilafətin süqutundan sonra Azərbaycanda dövlətçiliyin dirçəlişindən, bütün o dövlətlərimizdən danışdıq. Yəni, ölkəmizin siyasi dirçəlişindən, dövlətçiliyin dirçəlişi və qürurla danışdıq ki, bundan qabaq Sasanilər, ondan qabaq Əhəmənilər dövrü, xilafət dövrü görün, 100 illər ərzində Azərbaycan xalqı dirəniş göstərdi. Bu xalqı əridib məhv etmək mümkün olmadı. Və burada ən başlıca məsələlərdən birisi budur ki, Azərbaycan xalqı xilafət dövründə İslamı qəbul edəndən sonra bizim tariximizdə dönüş mərhələsi baş verdi. İslam Türk mərhələsi, İslam Türk mədəniyyətinin inkişafı o dövrdən başlayır. Bu dövrdən bizim tariximizdə çox böyük dönüş dövrü başlayır. O dönüş nədən ibarətdir? Dünyaya Azərbaycan xalqı deyilən və Türk adlanan Azərbaycan türkləri adlandırırıq biz, amma Türk adını biz daşımışıq ilk dəfə, ta 20-ci əsrə qədər indi bizim cənubdakı soydaşlarımız bu yönə Türk adlanılır. Yəni, bu xalq formalaşdı, Azərbaycan Türk xalqı formalaşdı. Bu xalqın xalq qəhrəmanlıq dastanı yarandı. Bu xalqın xalq qəhrəmanlıq dastanı Dərbənd də daxil olmaqla düz Həmədana qədər böyük ərazi, İraq elləri, Xoyrat elləri, o bir tərəfdən Şərqi Anadolu, Dədə Qorqud kitabının yayıldığı bütün ərazidə, o xəritədə Azərbaycan xalqı deyilən, Türk xalqı deyilən bizim xalqımız formalaşdı. Yəni, yeni bir xalq formalaşdı. Bu xalqın dini mənəviyyəti meydana gəldi, İslam mənəviyyəti meydana gəldi. Və bu, bütün mədəniyyətin bütün sahələrində oyanışı səbəb oldu. Buna qərbdə renesans da deyirlər. Məsələn, İtalyan renesansı, erkən İtalyan renesansı, inkişaf etmiş İtalyan intibahı. Başqa xalqların dilində deyək ki, vazrəcdənə dirçəliş də deyilir, dirçəliş mədəniyyəti və ən çox intibah mədəniyyətlə yayılıb. Mahiyyət bundan ibarətdir ki, Avropada qərbdəki intibah mədəniyyətinin kökü, rüşeyimləri, ilk oyanışı gəlir Azərbaycana çıxır, şərqə çıxır və bu oyanış buradan başlayıb.
Ve buradan başlayıp erken intibah, buradan başlayıp yerin küre formasında olması, hardan başlayıp Merkezi Asya, İbn Sina, El-Ferabi, El-Biruni, 11. asır yerin küre formasında olması mesela artık gündemdedir. Ve Afrika'nın cenubundan bir boğaz olması, o bir tarafta zulmet denizi ve büyük hilafet imperiyasında artık coğrafi bilgiler genişlenir. Yani böyle bir mekanın içerisinde en inkişaf edilmiş yer Azerbaycan'dır. Ve böylelikle, bak bu intiba, uyanış birinci növbədə İslam dünyasında Müslüman intibahı deyilən intibahın uyanışı bizim Azerbaycanımıza baş verdi. Mərkəzi Asiyada kimdən başladı? Bizim Livan Lüğət Türk'ün müəllifi Mahmud Qaşqarlı. Mahmud Qaşqarının coğrafiyası, əsas Divan Lüğət Türk'ü və yerin dairəvi xəritəsi. Buradan Elbironun yerin küre formasında olması. Ve buradan Azerbaycan erasına kimler yetişmedi o zaman Azerbaycan'da? Kimler yetişmedi? Behmenyar kimi büyük dahi filosof, Qərb felsefesini bilen, Yunan felsefesinin köküne incelerine kadar bilen, dünyanın muhtelif dillerinde tədqiqatlar aparan ve Şərq felsefesini derin, bütün bir sistem yarattı. Haradadır Behmenyar Azerbaycan'dan başka dünya felsefi fikir tarihinde? Azerbaycan'dadır Behmenyar. Bakın, İslam intibahı deyilen, Müslüman intibahı deyilen intibah artık dünya tarihinde çok mühüm rol oynayıp Hindistan sərhədlərindən, Mərkəzi Asiya sərhədlərindən, Pirinin yarımadası, Əndəlusda daxil olmaqla büyük bir imperiya. Bu imperiyanın daxilində mədəniyyət inkişaf edir. Yəni, Kordova ve Ərəb xilafiyyətinin ərazilərinə qədər gedib. Təşəkkür edirəm. Sizdən bax, sualımız, sual cavabımız necə tutur mənim? Mən onu deməliyəm, siz o dəqiqə suala çevirdiniz. Baxın siz, məsələn, görün, Avropada deyirlər universitet. Az qala bizim universitetlərimizin tarixini də qərbdən başlayırıq. Elə deyil, qardaş. Avropanın universitet tarixi şərqdən başlayır. Bizim mədrəsələrimizdən başlayır. Əndəlus, İspaniya alından sonra, Pirinə yarımadası ələ keçirilindən sonra səyahətlər keçdi Atlantik okyanının şəhərlərinə, Madeiraya, Azor adlarına qədər ərəb səyyahları, şərq səyyahları gedib çıxdılar. Dünya haqqında fikir formalaşdı. Yerin kürə formasının olması şərqdən getdi Avropaya. İbn Röş, Averroesa deyirlər ona. İbn Röş ilk mədərsələri Kordova'da, Pirinə yarımadasını açdı. Oradan Avropaya, Paris'e təhsilədi. Sonra 13. əsrdə Paris Universiteti yarandı. Yəni, ali təhsilin, universitet təhsilinin inkişafı da qərbdə, onun kökü Azərbaycana dirənir. Sonraki dövrlərdə biz, məsələn, deyək ki, Nikolay Kopernik'i keçirik, Giordano Bruno'dan danışırıq, Kepler'dan danışırıq, Galley'dan danışırıq və bütün uşaqlarımıza da öyrədir ki, heliosentrik sistem nəzəriyyəsi bunlara bağlıdır. Ay qardaş, elə deyil axı. Heliosentrik sistem nəzəriyyəsinin bağlılığı gedir Elbironi'ye çıxır. 11. əsr, Şərqə çıxır, Azərbaycana çıxır. Onun dalınca dünyaya biz dahi Nəsrəddin Tusini vermişik. Nəsrəddin Tusinin yaradıcılığından artık Avropa tanış olur. Toscanelli'nin əsərini tərcümə edir, öz adına çıxır. Kolumbundan tanış olduğundan sonra qərbə doğru üzüb Hindistana çıxmaq fikrinə gəlir. Yəni bu Azərbaycanın dünya mədəniyyətində sivilizasiyasını oynadığı yerdir. Ona görə də bax bu intiba anlayışı, intiba mədəniyyəti Azərbaycan tarixinin çox mühüm tərkib hissəsidir. Nə üçün? Ona görə ki, bu mədəniyyətin kökləri Azərbaycandadır, Mərkəzi Asiyadadır, Türk-İslam dünyasındadır. Hər şeyin əvvəl ona görə Türk-İslam dünyasındadır. Baxın, məsələn, deyək ki, bizim bəhs elədiyimiz dövrdə söhbət, məsələn, Xətib Təbrizi kimi bir dahi. Xətib Təbrizi 40 ilə qədər Bağdatda Nizamiyyə Mədrəsəsində həmən bu elmlərin hamısını öyrədib. Kimdir Xətib Təbrizi? Azərbaycanın böyük alimi, böyük filosofu, böyük mütəfəkkiri, böyük söz ustası. Yəni, Xətib Təbrizi tək deyildi. Hələbdə, Şamda, Qahirədə, bütün bu yerlərdə İslam mədəniyyətinin inkişafında, Müslüman intibahı deyilən intibahda Azərbaycan xalqının oğulları çox mühüm rol oynamışdılar. Və bu Azərbaycan xalqının dünya mədəniyyətinə verdiyi çox böyük töhfələrdir. Yəni bu baxımdan Xətib Təbrizi, Bəhmənyar, indi bu dövr biz Azərbaycan tarixini araşdıranda biz sizdən Şirvanşahlar dövlətinə dedik ki 700 ilə yaxın burada bir sabitlik yarandı Azərbaycanın şimalında. Böyük bir dövr əslində intibahın eləşdi. Dövr, dövr, sabitlik yarandı 700-677 il təxminən. Bu qədər dövr ərzində yaranan sabitlikdə, siyasi sabitlikdə mədəniyyət çox yüksək inkişaf elədi.
Baxın bu dövrdə mən hələ istəmirəm ədəbiyyat tərəfə keçim. Baxın bu dövrdən nələr indi biz bu saat deyək ki Bakıdan başlasaq bütün Abşeron yarımadasındakı bu qalalarımızdan Quz qalası, Qız qalası bütün Oğuz dünyasının yayıldığı hər yerdə Azərbaycanın hər yerində o yerdəki Oğuz türkü mədəniyyət yaradıb. Orada hamısında bu Oğuz qalaları var. Və memarlıq təxminən eynidir. Azərbaycanda da bir neçə yerdə də var. Hətta biri Şəkidə Aydın Mulaq qülləsi var. Düz o çaylaq daşından tikilsə də eyni arxitekturadır. Yəni bu böyük bir mədəniyyətdir. Onun təhrif olunması o başqa məsələdir. Qız qalasının yerində daha qədim mədəniyyətin olması, daha qədim qalanın olması bunlar ayrı məsələlərdir. Məsələn bizim sualtı arxeologiyamız inkişaf eləmir. Bir nəfər adamımız vardı, gətirmişlər Kıvaçiz zadında. O da biraz tədqiqat apardı, o iş dayanıbdır. Xəzər bilirlər, geologlar bilirlər. 100 illərdən sonra Xəzərdə qabarma baş verir. Bütün Xəzərin sahil zolağında yaranan mədəniyyət mərkəzləri qalır suyun altında. Nə qədər bizim mədəniyyətimiz Xəzərin sahillərində içəridədir. Yəni bu baxımdan bu baxın həmin dövr Şirvanşahlar dövlətinin ərazisi. Keçin Şamaxıya, keçin Qobustan Mərəziyə. Bütün o qəbristanların hamısı intibah mədəniyyətinin nümunələridir. Ümumiyyətlə intibah mədəniyyətində yazıb yaratmış Azərbaycanın sənətkarları Nizami Gəncəvini götürək. Yəni onların əsərləri Azərbaycanda hakimiyyət formulunun formalaşmasında həmin dövrdə hökmdarların belə deyək öz xətlərini müəyyən etməsində nə dərəcədə mühüm rol oynadı? Bunu biz Avropa tarixinin keçimində bütün dünyaya bəyan eləyirik. Məsələn Niccolo Machiavelli əsər yazıb, Machiavellizm diplomatiya tarixinə düşüb, hökmdar necə olmalıdır? Yeri gəlində şir kimi olmalıdır, yeri gəlində tülkü kimi olmalıdır. Yəni, hökmdara xüsusiyyətlər məqsədinə nail olmaqdan ötürür. Machiavellizm. Ay qardaş, Nizaminin İskəndərnaməsini oxu, gör ondan nə qədər qabaq, ədalətli dövlətin, ədalətli cəmiyyətin, hökmdar necə olmalıdır? Görün, Nizami dünya tarixində nələr verib? Yəni, bu baxımdan çox olduqca gözəl bir sual verdiniz siz. Və bu baxımdan da Azərbaycan tarixi çox ibrətlidir. Bizim oyanışımızda mən Əbu Bəkir Əcəmi başlamışdım. O yeri istəyirəm, bir qədər yekunlaşdırım və sizin sualınıza cavab verim. Bax, bütün Abşeron yarımadasının hamısı, qalalarımızın hamısı, içəri şəhər. Ay qardaş, bütün dünya mədəniyyətində qalalar yarında, qalaların içində yaranır şəhərlər. Bəli. Sənətkarlıq mərkəzləri. Bəli. İç qala hər yerdə. Sonra qalanın ətrafındakı təsərrüfatla məşğul olurdular ilk sənətkarlar. Amma qalanın içində sənətkar məhəlləri. Amma biz Azərbaycan xalqı bu günə qədər o termini saxlamışıq. İçəri şəhər. Görün, xalqın mədəniyyətinin tarixinə baxın və bunun UNESCO-nun qeydiyyatına alınması nə qədər böyük xalqa xidmətdir. Bu dünya üçün bir örnəkdir və bütün Abşeron yarımadasındakı qalaların hamısı, Qız qalası da daxil olmaqla, Qobustandan Üzübəri, indi biz Mərəzə keçmiş, Qobustan rayonu, bütün o qəbristanların hamısı, o türbələrin hamısı, əgər o qəbir daşları, sinə daşlarındakı mədəniyyət öyrənilsə, bu dünya üçün bir örnəkdir. Və bütün Azərbaycanın hər yerin, Gəncədəki abidələrimizin hamısı, bütövlükdə açıq səma altında bir muzeydir. Naxçıvana keçirik. Əbu Bəkir Əcəmi intibah mədəniyyətinin çox böyük simasıdır, dahisidir. Məktəb yaradıb, Möminə Xatın türbəsi. Harada var o türbə? Əcəminin yaratdığı memarlıq kompleksləri Azərbaycanın cənubunda da komplekslərdən ucalılıb. Naxçıvanın hər yerində, Azərbaycanın başqa yerlərində. Yəni dünya mədəniyyətinə biz bu cür böyük mütəfəkkirlər vermişik. Amma dünya mədəniyyətinə biz Thomas More-dan qabaq, Tommaso Campanella 17-ci əsr, 16-cı əsr, bunlardan qabaq gör, neçə yüz il qabaq böyük nizami, dahi nizami Gəncəvini vermişik. Və mən bu baxımdan xüsusi qeyd eləmək istəyirəm, Azərbaycan üçün böyük başlıcalığıdır ki, Azərbaycan dövləti öz dahi tarix şəxsiyyətinə sahib çıxır, unutmur. Həmişə onun inkişafı, onun yaradıcılığı, onun elmini dünya səviyyəsinə qaldırmağa çalışır. Məsələn, yanvarın 5-də Azərbaycan dövlətinin başçısı xüsusi sərəncam imzaladı. Nizaminin dövlət, Nizami ilində biz yaşayırıq, Nizami ilində. Mən oradan bir cümləni oxuyub sonra Nizaminin dünya mədəniyyətindəki yerinə öz sözlərini demək istəyirəm. Nizami Gəncəvinin geniş şöhrət tapmış xəmsəsi dünya poetik fəlsəfi fikrinin zirvəsində dayanır. Bu gün də dayanır. Və o zaman da zirvədə idi.
o zirvəni tərk eləmir. Bu təsadüfən söylənilmiş fikir deyil. Bu fikrin dərin alt mənası ondan ibarətdir ki, Nizamin dövründə hələ Avropada şəhərlər tamam Kemal Meydana gəlməyib. Hələ ilk universitetlərin bünövrəsi qoyulur. Hələ elə xalqlar var, dövlətlərini yaratmayıblar. Hələ qərbdə qəflət dünyasıdır, cahillikdir. Hələ qərbdə inkvizisiya məhkəməsi hökmranlıq eləyir. İnsan azad fikir söyləyərsə, elementar, real insanı məhəbbətdən danışarsa, Katolik kilsəsinin hökmü ilə inkvizisiya məhkəməsinə xüsus üsullarla cəzalar verilir ona, yandırılmağa qədər. Bu dövr yaşayır qərb dünyası. Amma 500 il, 600 ondan qabaq görün Nizami hansı zirvədədir. Nizami məhəbbəti sözün əsl mənasında insanlar üçün xarakteri yaşayan, vuruşan, çalışan insanların real məhəbbətini öz poeziyasının ecazkar gücü ilə zirvələrə qaldırır. Real məhəbbəti o göy üzünə qaldırır, göylərin mehrabına çıxarır, o zirvəyə çıxarır. Və eyni zamanda Nizami bütün dünyanın varlığı, mövcudatın əsasına qoyur məhəbbəti. Məsələn, o deyir, məsələn, idraki dindirsək, söyləyər o da, hər şey eşq üstündə durur dünyada. Görün, görün, haralara gedir Nizami. Amma Nizaminin böyüklüyü, bayaqsın verdiyiniz suala mən cavab vermək istəyirəm. Nizaminin böyüklüyü İskəndər naməsi bütün xəmsələrində kərpiş kəsən kişinin dastanı. İstehsal eləyən, tarixi yaradan, bu dünyadakı ən böyük komediyaların, ən böyük faciələrin ilk müəllifi xalqdır. O xalqdan ayrılmır Nizami, kərpiş kəsən kişinin dastanında da ayrılmır, Sultan Səncərlə bağlı hekayətlərində də ayrılmır və eyni zamanda Peyğəmbər xislətli cümlələrlə bizə atalar sözləri də qoyur. 100 qoyun olsa yenə canavar, sürüdən yoxsulun payını çalar. Görün nələr deyir. Görün nələr deyir, məsələn, adi insan həyatı ilə bağlı incə bir lətafət varsa da suda, artıq içiləndə dərd verir o da. Bir məsələ barədə də istəyərdik danışasız. İntibah dövrünə təsadüf edən tarixi hadisələrdən biri Azərbaycana Manqolların hücumu idi. Bax, bu Manqolların hücumu intibah mədəniyyətinə necə təsir elədi? Yəni, tutaq ki, hansısa sənətkarlar aparıldı buradan sonra, sonraki illərdə təbii ki, bu məsələ də son dərəcə araşdırılmağa ehtiyacı olan məsələdir. Bilmirəm, siz Səmərqənddə olubsunuzmu? Səmərqənd Əmir Teymurun, Səmərqənd abiləri o. Sonraki dövrdə Əmir Teymurun işğalı. Səmərqənd danışacağıq biz o barədə. Məsələn, Əmir Teymur Səmərqəndi dünya imperiyası yaradıb onun paytaxtı kimi hazırlayırdı. Səmərqəndin o nadir abidələrinin ucalılmasında Azərbaycan sənətkarları çox mühüm rol oynayıb. Ona görə də təkcə Monqollar yox. Bu yerlər kimin əlinə keçsəydi? Birinci növbədə bizim nadir əl yazmalarımız, kitablarımız aparılırdı. Sonra çox məşhur sənətkarlarımız aparılırdı, ustalarımız aparılırdı və Səmərqəndin Tac Mahal, Tac Mahalın inşasında yenidə Azərbaycan sənətkarları, İsfahan abidələri Şah Abbasın, onları kim ucaldıb? Onu Azərbaycan Təbriz sənətkarları ucaldıb. Yəni o baxımdan Monqollara olan tarixdəki münasibətdə biz xeyli dəyişdirməliyik. Dəyişdirməliyik ona görə ki, Rusiya tarixində, başqa ölkələrin tarixində Monqolların demək olar ki, ancaq dünyada dağıdıcı bir qüvvə kimi. Amma Monqollar elə mükəmməl bir dövlət rejimi yaratmışlar ki, demək ki, Batı xanın vaxtında Çexiyadan Monqolistan paytaxtına, uzaq Monqolistan paytaxtına 3 ayın içərisində istənilən məlumatı çatdırırdılar. Çapar üslubla. Yəni dövlət rejimi belə idi. İkincisi də ki, Monqollar Türk xalqları üçün qohum xalqlardan biridir. Vəli, amma bununla belə Monqolların təsərrüfat həyatı belə idi ki, o hökmən oturaq mədəniyyətə zərbə vururdu. Bu heç şübhəsiz Azərbaycanda sənətkarlığa. Bu da intibah dövründə göstərdi. Vəli, intibah dövründə onu göstərdi. Amma üstündən biraz keçəndən sonra Qazan xan kimi hökmdarlar çıxdı, cəmaatı sənətkarlığa bağladı, vergiləri ləğv elədi və beləliklə Azərbaycan mədəniyyəti yenidən yüksəldi Hülakilər dövründə. Elə burada da mən istəyirəm intibah mədəniyyəti ilə bizim mədəniyyətimizin rolundan bir yeri xüsus vurğulayım. Çox vaxtı deyirlər ki, dünyada hər şey iqtisadiyyatdan başlayır. İqtisadiyyat yaxşıdırsa, üstündə siyasət də yaxşı olacaq, mədəniyyət də. Amma elə deyil, Azərbaycan dünyanın elə bir yeridir ki, burada siyasət doğru düzgün yeridilməsə, iqtisadiyyat inkişaf etməz. Bugünkü Azərbaycanın timsalında, Azərbaycan dövlətinin başçısı doğru düzgün iqtisadi siyasət yeritməsə, biz bu inkişafa nail ola bilməzdik. Yəni, mədəniyyət elə bir bünövrədir ki,
Monqollardır, başqasıdır. Bunlar siyasətdə tənəzzül dövrü başlayanda əvvəlki mədəniyyətin üzərində mədəniyyət yüksəlir. Baxın, Monqollar dövründən biraz keçən kimi Nəsrəddin Tusinin böyük dünyası Azərbaycanda bizim intibah mədəniyyətinin yeni yüksəliş baş verdi. Onun dalınca Xətainin dünyası baş verdi. Böyük bir imperiyanın dövlət dili mənim Türk dilim oldu. Ondan sonra dünya mədəniyyəti Füzuli zirvəsinə ucaldı. Bax budur Azərbaycan, erkən Azərbaycan intibahı dünya tarixində dərin iz qoydu və bizi mədəniyyətimiz dünya mədəniyyətini zirvələrə qaldırdı. O zirvəni də Nizami fəthilədi. Sonra isə Füzuli fəthilədi. Yaqub müəllim, təşəkkür edirik və növbəti verilişimizdə artıq Azərbaycan Səfəvilər dövləti ilə tarixi öyrənməyə davam edəcəyik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.